Xətmi peyğəmbərə Quranda gəlib böylə nida: Mən sudan xəlq elədim, aləmi söylübdü xuda. Ol səbəbdəndir ki, su tiynətidir dünyanın, ta əzəldən bu yana ziynətidir dünyanın. Rəngi yox, hiləsi yox, yəni ki, mütləq, şəffaf. Ona bir rəng qatarsansa əgər, oldu müzaf. Sudu Fironu edən qərq, qılan qət-i həyat, su verib Həzrəti Musaya çətin anda nicad. Son qoyur gahı görürsən elə bir müşkülə su, gahı yandırmaq ilə döndər qəlbi külə su. Elə varlıqdır ki su, kim onu idrak eləyər, mənəviyyatını cismindən əzəl pak eləyər. Necə dünyada su tək pak eləyən zat vardır, Əhl-i beyt də bəşərə paklıq üçün meyardır. Cismi su pak eləyir, Əhl-i beyt isə canı, yalnız onlardır edən cismi canı nurani. Suyun haqqında bunu söyləsəm ancaq bəs edir, Həzrəti Fatimənin dəhridə mehriyyəsidir. Dağda, çaylarda, dənizlərdə gəlibdir dilə su, bu fəxarətdən elə coşmadadır fəxr ilə su. Su cəmadatdır, dili yoxdur desin ki, səninəm. Kimə dostam deyə, yaxud da deyə düşməninəm. Bir axar su qabağın kəssən o əlbət duracaq, qəlbin olsa duyacaqsan ki, ne cür qışqıracaq, haqqımı zay eləmə, gəlməni çatdır yiyəmə. Nəhri əlqəm o zaman batmış idi böylə qəmə, su kənarında suzundan yananın halına bax, su qabağın kəsib haqqı dananın halına bax. Nə olaydı kimə aiddisə haqqın bilə su, az qalıb zülmün əlindən belə qalxsın zilə su. Bu sudan xəlq olunan dəhrüzü viran qalsın, az qalıb çərxı fələk bu işə heyran qalsın. Fikr elə, bir su ki məhriyyəyi zəhra olsun, gül tək övladları əmma ki ətəşdən solsun. Bir kiçik qız baxır əsrət ilə səqqaya tərəf, utanır baxmır Əbbas Rüqəyyaya tərəf. Çün başı nizədədür, ox da vurublar gözünə, utanır ondan ötür ki, əməl etmib sözünə. Yetirə bilmib ətəşdən quruyan bir gülə su, halbuki bəs eləyərdi o gülə bir gülə su. Xeymələrdən gələn əfğana Əbəlfəz dözməz, sudan ötürü batar alqana Əbəlfəz dözməz. Razıdır qəstinə şəmşir ilə hami duralar, kəsələr qollarını, həm gözünə ox vuralar. Məşki ağzında tutar, amma gələr əslində, ona yox, məşkinə ox deysə ölər əslində. Necə bir qeyrətə malikdir o mövla görəsən, yetişən vaxtı suya neylədi səqqa görəsən. Doldurub ovzunu suyla gətiribdür ələ su, baxdı bir xeyli suya, vurmadı amma dilə su. Bu necə zülmüdür ya Rəb, nə müsibətdir bu, 6 aylıq Əli Əsqardan ötür yoxdur su. Axırı mənzilidir şahi şəhidan qucağı, çat-çat olmuş ətəşindən quruyub dil dodağı. İsti səhra və susuz körpə ola, haləti yox. Ağlamır, ağlamağa canda belə tavqəti yox. Körpə oxlandı və az ömrü yetişdi tamama. Diksini bu açdı gözün, sanki deyirdi imama. Daha su istəmirəm, qana dönəydi belə su. Məni qaytar anama, verdi mənə hər mələ su. Zülm olunmuş o kəsə, kim ki həqin talibidir,
su verilmib o kəsə, kim ki suyun sahibidir. Yarı ənsarını haqq uğruna qurban verdi. Özü cananı yolunda elə bir can verdi. Hələ tarix gözü görmübdü belə qurbanı. Hələ çərxin özü görmübdü belə qurbanı. Canını verdi fəda şahı şəhidan o zaman. Xabı qaflətdə yatan ümmətə əmr etdi oyan. Kərbəladan coşa dünyaya sala vəlvələ su. Kimsənin bəlkə yana qalbi gözündən gələ su. Buna haqqanlar ilahi qalacaq mı yerdə? Nə zaman haqqın üzündən çəkilər bəs pərdə? Gözləri yolda qalanlar nə qədər gözləyəcək? Daha qeyrətli olanlar nə təhər gözləyəcək? Yenə bu ümmət o zalimliyə bicanə qalır. Yox ədalətdən əsər, haqq yenə əfsanə qalır. Yan keçib daş, yenə məndən deyəcək qardaşıma. Nə rəvadır sevinim mənsə səlamət başıma. Hazara, ağlayaraq qəlbi və daim çilə su. Ora düşmüş ləkəni bəlkə bu yolla silə su.